Rusiyada koronavirusdan peyvəndin könüllülər üzərində sınaqlarına başlanır. Bu barədə Rusiyanın istehlakçıların hüquqlarının müdafiəsi və insan rifahı sahəsində nəzarət üzrə Federal Xidmətinin Vektor Dövlət Elmi Mərkəzi xəbər yayıb. Bildirilir ki, koronavirus peyvəndi ilə bağlı ilk tədqiqatlar 60 könüllü üzərində Apardılacaq. Yedidəki Rusiyada bu günə kimi 13584 yoluxma hadisəsi qeydə alınıb. Ümumilikdə 106 nəfər ölüb, 1045 nəfər sağalıb.